Evlendiğinden beri evinde kalan atası yüzünden yoldaşıyla devamlı mübahisə edirdim. Yoldaşı atasını istemir ve onun evde bir çoxluq olduğunu fikirləşirdi. Müzakirələr bəzən inanılmaz ölçülərə çatırdı. Yenə belə bir mübahisə yanında yoldaşı bütün bağları qopardı və ya mən gedərəm ya da atam bu evdə qalmayacaq dedi. Yoldaşını itirməyə gözə ala bilməzdi. Atasına görə çıxan mübahisələr xaricində xoşbəxt bir yuvası, sevdiyi və özünü sevən bir yoldaşı və bir də uşaqları vardı. Yoldaşı üçün çox mübarizə etmişdi evliliyə əsnasında. Ailəsini razı salmaq üçün çox məhşul olmuş və çox problemlərlə qarşılaşmışdı. Hələ onu ölürcəsinə sevirdi. Çarəsizlik içində nə edəcəyini düşündü və özüncə bir həll yolu tapdı. İllər əvvəl ovçuluq marağı üzündən özü üçün tikdirdiyi daxma tipi dağ evinə aparacaqdı atasını. Həftədə bir uğrayacaq və ehtiyacı nə isə qarşılayacaqdı. Beləliklə, yoldaşıyla da bu cür problemlər yaşayamayacaqdı. Atasına lazım olacaq bütün vəsaitləri hazırladıqdan sonra yatalaq atasını yatağından qaldırdı və qucaqladığı kimi avtomobilə atdı. Oğlu Murad, ata mən də səninlə gəlmək istəyirəm deyə israr edincə, kiçik Murad davamlı atasına hara gedirik deyə soruşur, amma cavab ala bilmirdi. Digər tərəfdən hara aparıldığını anlayan yaşlı adamsa gizli-gizli göz yaşı dökür, oğlu və nəvəsinə bildirməməyə çalışırdı. Saatlar sürən çətinlikli səfərdən sonra dağ evinə çatdılar. Çox vaxtdır bura gəlməmişdi. Daxma tipindəki dağ evi artıq çürüməyə üz tutmuşdu. Tavan axırdı. Komanın bir küncünü təmizlədi, hazırladı və avtomobildən yüklədiyi yatağı oraya etina ilə sərdi. Sonra digər vasitələri daşıdı və ən sonda atasını kürəyinə aldı. Soyuq sanki komanın içində hiss edilirdi. Komanın içində fırtına vardı sanki. Çarəsizlik içində atasını izlədi. Daha indidən üşməyə başlamışdı. Sabah yenə gələr, bir yorğan və bir neçə ədyal gətirərəm deyə düşündü. Elə kədərli idi ki, dünya başına köçür kimiydi. O bu duyğular içindəykən atası ürəyinə bıçaq batmış kimiydi. İllərcə əmək verdiyi oğlu tərəfindən bir komaya tərk edilirdi. Qüruru incinmişdi, içi yanırdı, amma bildirməməyə çalışırdı. Kiçik Murad isə olanlara heç bir məna verə bilmirdi. Mənasızca, amma babasından ayrılacaq olmanın vermiş olduğu kədərlə yalnız seyr edirdi. Mən belə istəyir deyə bilmirdi. Murad, ata! Sən yaşlandığında mən də səni bura aparacağımı deyə soruşduqda dünyası başına yıxıldı. O anda dəllər kimi avtomobili geri çevirdi. Çomaya çatdığında məni bağışla ata deyərək atasını qoruldu. Ata onun möhkəm möhkəm sarılmış uşaqlar kimi çıqıra-çıqıra ağlayırdılar. Oğlu, ata məni bağışla. Sənə bu rəftarı etdiyim üçün məni bağışla, deyə səhvini söylədi. Atası oğlunun bu sözlərinə ən mənalı cavabı verdi. Gələcəyini bilirdim oğlum. Mən atamı dağ başında atmadım ki, sən də mənə